Azərbaycanda fəaliyyət göstərən 23 siyasi partiya Prezident İlham Əliyevə müraciət ünvanlayıb. Müraciətdə Azərbaycan bayrağının Xankəndidə, Xocalıda, Xocavənddə, Ağdərədə dalğalanmasının beynəlxalq hüququn nəticəsində deyil, məhz güclü iqtisadiyyat, qəhrəman ordumuzun və milli birlik və həmrəliyin nəticəsində mümkün olduğu vurğulanır. Vətən müharibəsində zəfərin təntənəsi olaraq Azərbaycan ərazisində heç bir mənəvi, siyasi və hüquqi əsası olmadan yaradılan qondarma rejimin tarixin qaranlığı ona qərq olduğu qeyd edilib.